Bu oyun dünya birincinin üçün seçmə qrupunda mübarizə aparan İsveçrə və Azərbaycan komandalarının ilk rəsmi beynəlxalq görüşüydü. Oyunun əvvəllərindən ərazi üstünlüyünə malik olan həmyerlilərimiz əks hücumlar nəticəsində ilk dəqiqələrdə rəqib komandaların qapısı ağzında bir neçə gol imkanları yaratdılar. Belə əks hücumlardan biri oyunun 26-cı dəqiqəsində uğurlu nəticələndi. Nazim Süleymanovun başladığı çox gedişli kombinasiyanı 8 nömrəli futbolçu Vidadi Rızayev Yunis Hüseynovun gözəl ötürməsindən sonra topu dəqiq zərbə ilə İsveçrə komandasının qapısına vurdu. Avropanın ən güclü qapıçılarından olan Marco Pascalo bu vəziyyətdə komandasını qoldan xilas edə bilmədi. Həmyerlilərimiz bu hesabı oyunun sonuna kimi inamla qorudular. Rəqib komandanın oyunçuları Avropada tanınmış futbolçular Kubilay Türk Yılmaz, Çirako Sportsva, Stefan Şapyuzad, Knub, Kamizetti bu görüşdə heç bir şey edə bilmədilər. İkinci sədə görüşü idarə edən Polşalı hakimin qapımıza düzgün təyin etmədiyi 11 metrli zərbədə də İsveçrə futbolçusu dəqiq olmadı. Beləliklə, dünya çempionatının seçmə görüşündə Azərbaycan futbolçuları İsveçrə komandası üzərində 1-0 hesabı ilə qələbə qazandılar. Respublikamızın bütün futbol azarkeşlərini və komandanın üzvlərini bu qələbə münasibəti ilə təbrik edirik. Bugünkü oyun haqqında uşaqların hamısı yaxşı oynadı. Я сейчас слова нету, это первая победа. Что азербайджанского футбола, что моего. Вместе с этими ребятами, я счастлив. Kubilay, bugünkü Azərbaycan milli takım haqqında nə deyə bilərsən? Azərbaycan çox iyi oynadı. Biz daha çox zayıf zannettik ama futbol oynadılar, iyi top oynadılar. Bizden daha iyi oynadılar. Hak ettiler. Biz zor olduğunu biliyorduk ama sonra uyandık. 1-0 olduğun zaman uyandık. Sonra geç oldu. Onlar moral aldılar. Bizim düştük. Şimdi bu ilk maç. 7 tane maç daha var. Bakalım şimdi Finlandiya'ya gideceğiz. Orada yenmem lazım. İyi bir takım. Orada gider yener. Bu kaza oldu. Ve senin fikrinizce bu gruptan hansı komandalar vesi kazanacak? Final mərhələsinə. Biz çıkarız. Siz? Uğurlar size. Sağ olun. Ha, biz baştan hemen basılmak istiyorduk. Onlar iyi oynadılar ilk 20 dakikada. Sonradan gol attılar. Biz de gide gide atamadık. Yani şimdi bu ilk maç. Onu unutmayalım. Çünkü daha 7 maç açık. Onun için de bize daha yeter. 7 maçı yenelim. Yine gideriz Fransa'ya. Güzel komandamız var. Balaca bir qayğı göstərmək lazımdır, fikir vermək lazımdır. Azərbaycanda həmişə gözəl, yaxşı milli komandamız olubdur. Ona görə də bugün də uşaqlar ürəklə oynadılar. Ona baxmayaraq ki, ən güclü Avropanın komandasıdır. Reytingdən 8-ci yerdə gedir. Bu bayram hamımız üçündür, bütün Azərbaycan xalqı üçündür. Bugünləri də hörmətli prezident gəlmişdi bura, biz də üzümü elə oynadıq ki, buradan hamı geçsin, başı ucayla, hamı yaxşı ürəklə ki, bizim Azərbaycanın doğrudan da belə bir pis vəziyyətdə gözəl bir komandamız var. And blood makes me whole.